Bugün sizə növbəti bir mənzili təqdim edəcəyik. Mənzil 3 otaq, 123 kvadrat metr ümumi sahəyə malik bir mənzildir. Tam təmirlidir və təmirdən sonra yaşayış olmamışdır. Mənzil harada yerləşir? İnşaatçılar metrosunun düz çıxışında 15 mərtəbəli qazlı və kupçalı binanın 12-ci mərtəbəsində. Mən mənzili sizlere təqdim edəcəm. Videonun sonlarına yaxın qiymət haqqında da məlumat verəcəm. Xahiş olunur kanalımıza abunə olmağı və videomuzu bəyənməyi unutmayın. Və sona qədər izləməyiniz xahiş olunur. İlk öncə mən sizə mənzilin giriş hissəsini təqdim edəcəm. Çox geniş, gözəl təmirli, işıqlı bir dəhliz hissəmiz var. Mənzilin giriş qapısını görürsünüz. Giriş qapımızdan mənzilə daxil olur. Belə bir dəhliz hissə bizi qarşılar. İstədiyiniz ölçüyə uyğun olaraq dəhliz mebelinizi də quraşdıra bilərsiniz. Döşəmə qranit mərmər və istifoldan ibarətdir. Tavanımız dartma tavandır. Soldan sağa başlayacağım. İlk önce buranı mən sizə təqdim edəcəm. Burada mənzilin hamamı yerləşir. Çox zövqə təmir olunmuş bir mənzildir. Döşəmə granit mərmərdən ibarətdir sanitar qovşağımızda da. Bütün otaqlarımız ayrı-ayrıdır və pols kvazno, yəni yarım yel çəkər mənzildir. Bu neyse mənzilin ikinci sanitar qovşağı yerləşir. Özür istəyirəm, tuvaleti yerləşir burada. Burada mənzilin birinci yataq otağı yerləşir. Bütün otaqlarımız ayrı-ayrıdır. Bütün otaqlarımızın pəncərəsi və xola dəhlizə açılan pəncərəsi var. Mənzil də gün düşən mənzildir. Bunu da əyanlı şəkildə görürsünüz. Qarşısı açılır. Birbaşa Şərifzadə küçəsinə baxış var. Metronun düz üstündədir. Uzaq məsafə qət etmədən birbaşa metroya daxil olmaq mümkündür. Dizayn uyğun təmir olub, təmir zamanında keyfiyyətli və bahalı materiallardan istifadə olmuşdur. Burada ikinci yataq otağımız yerləşir. İstilik sistemimiz kombidir, kombimiz var, bateriyalarımız hamısı var. Döşəmə otaqlarımıza parketdir, bahalı parketdir. Ev sahibi satmaq üçün təmir eləməyib, yəni satmaq üçün nəzərdə tutmayıb, öz üçün lazım olan bütün keyfiyyətli materiallardan istifadə eləmişdir. Divarlarımıza lekkalardan, aboylardan, üçlü aboylardan istifadə olunub. Burada isə mənzilin gözəl bir mətbəxi var. Hamının marağını çəkən bir mətbəxdir. İşıqlıdır, döşəmə qranitdir. Mətbəx mebelimiz bahalı firma ait bir mebeldir. Qranit mərmərdən yığılıb. Belə bir mətbəx mebelimiz var. İşıqlı mənzildə işığın yandırmasa da mənzilə gün düşür, qarşısı açıqdır. Həm mətbəximizdən, həm də qonaq otağımızdan eyvanımıza çıxışımız var. Mətbəximizə də rahat oturub qidalanmaq mümkündür, genişdir. Qranitimiz də 80-120-yə olan qranitlərdəndir. Burada isə mənzilin geniş ölçüyə malik iki pəncərəsi olan qonaq otağı yerləşməkdədir. Belə bir qonaq otağımız var. Buradan uqlavoy divanınızı yığırsınız. TV stentin yeri var. Həmçinin az öncə qeyd etdiyim kimi qonaq otağımızdan da eyvanımıza çıxışımız var. Eyvanımızda isə qaz sayğacı və kombimiz yerləşmişdədir. Mənzil haqqında mən sizə ümumi məlumat verim. Mənzil Yasamal rayonu Şərəfzadə küçəsində İnşaatçılar metrosunun düz üstündə
15 mərtəbəli yeni tikili kutsalı binanın 12-ci mərtəbəsində yerləşir. 123 kvadrat ümumi sahəyə malikdir. Binada qaz, su, işıq təminatı daimdir. Sənəd çıxarış kutsadır. Mənzilin qiyməti isə 230 min manat başlanğıc qiymətdir. Real alacaq endirim olunacaqdır. Aşağıda əlavə məlumat bölməsində, əgər mənzilin qiymətində endirim olunarsa, orada qeyd olunacaqdır. Xahiş olunur, kanalımıza abunə olub, bizə dəstək olmağınızı unutmayın. Bu sayədə siz satışda olan mənzillərdən daha tez və rahatlıqla xəbərdar ola biləcəksiniz. Buyurun, sağ olun, növbəti təmirli mənzillərdə görüşənədək.